Salam, hər vaxtınız xeyir. Gözəl Pastevi izləyəsəri. Mən Maksud Mahmudov həmişə kimi sizlərin qarşısındayım. Artıq sabah öbürsü gün Ramazan bayramıdır. Allah Taala bu bizim müsəlman dünyasının 12 ayın şahı bir ayları var ki Allah rızası yolunda cəmaat oruç tutur. Dualar eləyir, namazlar qılır. Cəmi oruç tutanlar, Allah Taala orucunuzu qəbul etsin, dualarınızı qəbul etsin. Oruç tutmayanlar da, namaz qılmayanlar da, Allah Taala ruzu bərəkəti sizlərə bol eləsin. İzləyicilər, mən deyərdim ki, Pastevi kanalı mənə doğma olan kanallardan biridir. Bir Pastevidir, bir Hüseyin TV'dir. Bir də Qabil Məmmədovun kanalıdır ki, mən artıq bir ildən çoxdur burada çıxışlar edirəm. Bunları qoyaq qırağa. Keçək əsas məsələyə. Bugün mənim əlimə bir video düşdü. Baxmısınız bəlkə TikTok'da. Bir 50 saniyəli videodur, amma mənası çox böyüdür. Görün, nə günə qalmışıq ki, ağıl yaşda mənim Azərbaycan xalqım Azərbaycandan ümidi kəsib, ümidi yerini paşıyanda görür. Bir istəyərdim sizlər də izləyəsiniz, əzləyəsizlər. Sonra davam edəyək. Baş naziri Paşinyandan dəstək istəyirəm. Çox eləyir. Bəlkə Paşinyan gələr, bunun başına bir daş salar. Yəni, valla Paşinyan bu şərəfsizdən yaxşı insandır. Quranı kərim haqqı. Paşinyan mən bəyə bayram görürsünə, çıxışına xalqın içindədir. Xalq bunu nədər sevir. Ancaq bizlər bu generala bütün xalq nifrət edir. Bütün xalq generala sevir. Çünki belə bir alçaq rüşvət qoyur məmurlar ki, Azərbaycan hakimiyyətində gözdən salıb. Azərbaycan xalqında, daxil işlər nazirində. Bax bu Səlvan kimi şərəfsiz gözdən salıb. Mən onun üçün də Paşinyandan dəstək istəyirəm. Xahiş edirəm, hörmətli Paşinyan, erməni dilini bilməsəm də az... Erməni dilini bilməsəm də mənə dəstək ol. Mən deyərdim ki, Azərbaycan ağadlı oğlanı İlham Əliyev hər hansı bir dövlətin prezidenti üçün ona səs verən nümayəndəsi neçə illərdən sonra düşmən dövlətin prezidentindən dəstək istəməyə həmin prezidentə bu ölümə layiq bir tənədir, tənqiddir, nədir? Niyə görə bu xalq, yəqin ki, bir 60-a yaxın kişidir. Niyə görə bu erməni bizim 3000-dən çox 2-ci Qarabağ savaşında şəhid olmuş qanları bahasına bu Qarabağı torpağını aldığı şəhidlərimiz o düşmənin prezidentinə bizim mənim zavallı xalqını məcbur edirsən ki, ağız açsın. Niyə? Niyə görə sizin daxili işlər strukturunda böyük rütbəli generallar hegemonluqdan, tayfa bazlıqdan, yerli bazlıqdan istifadə edib bu qardaş kimi 60 yaşına axlamış bizim halal Azərbaycan vətəndaşlarına zülüm verirlər İlham Əliyev? Bu halda görür ki, bu harada görür ki, maraqlıdır, valla çox maraqlıdır. Deyəcəksən ki, Maksud Mahmudov, indi tema yoxdur, bundan danışırsan. Mən bir daha dəfələrlə təkrar eləmişəm İlham Əliyev və sənə dəstək olanlar və burada, biliyorsan, arada bu komet yazan trollar var. Mən bir 10 ildə hər gün danışsam, mən bir qara qutuyam da. Mən öz başıma gələnləri və gördüklərimi bu məmurların içinə girib ağızlarından rengensiz mədələrini görmüşəm mən. Mən onları yazsam, vallahi bəlkə bir 12 seriyalıq kino olar. Qısa metrajdır, yox, böyük metrajdır. Bəlkə də bu kişi bir diqqətlə bir də qulaqsa İlham Əliyev. Deyirsən, mənə zəng eləyin, xəbər siqnal verin, toys. Bu da signal vermir, mənim bir sözüm var ya, bu artıq bu axsaqqal
siqnal vermir, bu axsaqqal bu özbəy zurnasıyla dərdini sənə çatdırır. Neynəməlidir? Bəlkə düz danışmır. Bir də qoyacam bax. Əlində Paşinyanın şəkli. Bunun başına bir daş salar. Yəni, valla Paşinyan bu şərəfsizdən yaxşı insandır. Quran-ı kərim haqqı. Paşinyanı mən bayaq bayram görüşünə, çıxışına xalqın içindədir. Xalq bunu nətər sevir. Ancaq bizdə bu generala bütün xalq nifrət edir. Bütün xalq generala sevir. Çünki belə bir alçaq rüşvət qoyur məmurlar ki, Azərbaycan hakimiyyətində gözdən salıb. Azərbaycan xalqında, daxil işlər nazirində. Bax, bu Sərhab kimi şərəfsiz gözdən salıb. Mən onun üçün də Paşinyandan dəstək istəyirəm. Bəlkə deyək ki, indi bu kişi tutaq ki, çox üzr istəyirəm, ağlı qaçır. Tutaq ki də, yaxşı, 7 may 2021-ci il mitinglə gələn orada bir xanımın bir sözü hələ də mənim qulaqlarımdadır. Onun da mı başı xarab olub görəm? Qoyaq ona qulağı sal. Bax, İlham əmi, polis qadını necə aparır? Bu qadın nə dedi? Nə dedi ki, bir dənə qadına 15 polis? Nə dedi? Düz deyir də. Deyir, İlham Əliyev bu oğru icra başçılarını, məmurları İlham Əliyev seçib. Nə dedi ki? O dəqiqə əsabələrin həmin o şərəfsiz daxil işlər orqanında işləyən generalların bir ikisindən uzaq məmurların polislərin bu qadın düz sözü dedi elə götürdüz ki elə bil 41-45-də Mixailo nəsə belə götürmürdü qoca Mazellinin dəstəsi siz bizim cəmaatda polisə qarşı siz eləmişsiniz bunu İlham Əliyev elə nifrət yaradıb ki artıq polisi görəndə adam iyrənir. Bir də təzə mod düşünəyəm. Cəmaat yazıq neynəsin? Deyir, İlham Əliyev yaxşıdır, ətrafı pisdir. Mən deməzdim, İlham Əliyev yaxşıdır, ətrafı pisdir. Vallahi elə İlham Əliyevin ətrafı da yaxşıdır, elə özü də yaxşıdır. Belə ətrafları kimsə pis deyirsə, ağılsız adamdır. Mən bir daha deyirəm, İlham Əliyevin ətrafı da yaxşıdır, özü də yaxşıdır. İndi deyəcəksiniz ki, Maqsud Mahmudov, bəzi komment yazanlar var, bu cındırlar, bəzilər yaxşılarından uzaq. Maqsud Mahmudov, niyə Bakıda bulağa dinirdin? İlhamla irəli deyirdin. Ay həmin o şərəfsiz komment yazan beqeyrət. Yəni Azərbaycanda İlham Əliyev səfalı olan durub biri çıxıb desə ki, səfsən, onu nə gözləyir? Öz haqqımı tələb eləmək üçün məcbursan deməyə ki, İlham Əliyev yaxşıdır, Mehriban Əliyevə yaxşıdır, ətrafı pisdir. Bu necə ola bilər? Bir ailənin başçısı yaxşıdır, əladır, balaları pisdir də. Deyir, balıq başından iyrənər. Kör da bilir ki, balıq şiddir. Amma elə deyil, ailənin başçısı, övladın narkoman qızın fahişə olanda o bilir, hiss eləyir, atadır, anadır. Amma görəndə ki, övladın narkoman qızı fahişə evə pul gətirir, göz yumur, alır boynuna hər şeyi. Bax, biz göz yumularlardıq. Neynəməliyik? Əlacımızı Paşinyandan istəməliyik. Halbuki, 3000-dən çox o oğraşın, o beqeyrətin dövlətinin dığaları bizim iqid oğlanlarımıza apardılar. İndi ondan dəstək istəyir İlham Əliyev. Bəlkə səhv danışıram. Bəlkə həmin o kişi səhlab kimi mundallardan uca Paşinyana dəstək istəyir. Axı bu YouTube-dur. Bunu erməni də izləyir. Bunu Mortanı da izləyir, bunu bizim düşmənlər də izləyir, bizim dövləti istəməyənlər də izləyir. Onlar gör sizin məmurlar siz başda olmaqla
o qədər Azərbaycan xalqına zülüm verib ki, sizin seçicilər erməninin dığasından, düşmənimizdən balalarımızı qazi elib, balalarımızı yerin altı soyuq torpağa cənnətə göndərtdirən balalarımızın əməli hesabına həmin o oğraş ermənilərdən dəstək istəyirik. Niyə İlham Əliyev? Bu dəstəyi sən özün eləyə bilmərsən. Bu dəstəyi sən özün verə bilmərsən ki, sənin məmurların, sənin mənim xalqımı incidənlərin, o xalqın bir nümayəndəsi də mənəm. Ramazan aydı. Atamın, anamın qəbri üçün burnum göynüyor, ucu göynüyor. Bu şey ikindir. İkinci Ramazan aydı, mən bunu ikinci Ramazan ilidir ki, mən görmürəm. Niyə? Amma sən əsabələri atın onun mən yübləyində gedib quru daşın qabağında yalandan da olsa donbalılar. O bizə şanlı dövdə özümüz öz halal atamızın qəbrini gedib görməyi. Qorxuruq məmləkətimizə gəlməyə. Niyə? Çünki biz belə düz danışıqlarımızla, çünki bizim belə düz dediklərimizlə biz qatı düşməni, bizlər vətən xainiyik. Niyə? Bax, deyin də niyə? Mənim nəyim vətən xaini ola bilər? Yoxsa məndən artıqma olansan İlham Əliyev? Yoxsa sən o səhlab kimlərin, vilayət kimlərin və o pagonu giyinib o yaşlı qadınları polis maşınlarına dartdıların başa düşmədim. Məndən artıq olan zatdılar. Yoxsa onlar artıq ola bilərlər. Hələ mundarçılıqları ilə, hələ ana bacıya əl qaldırmaqları ilə, hələ uğraşdıqları ilə məndən uzaq. Amma vətənə, torpağa sevgisinə görə məndən artıq ola bilməzlər. Onlar mənim xalqımı, mənim anamı, bacımı maşınlara soxan torpaqda qalıblar. Amma bizim burnumuzun ucu göynəyir ki, gedək bir atalarımızın, analarımızın, nənələrimizin, babalarımızın bu müqəddəs ayları qəbirlərini ziyarət edək. Sən ondan da bizi mərhum elədin. Balalarımızın səsini eşitməkdən də bizi mərhum elədin. Sən elədin. Əgər mən yenə deyirəm, ailənin başçısı görüb qərar vermişsə, deməli, elə təqsir sənindir. Bəlkə də izləyicilər deyər, sənin problemini İlham Əliyev hardan biləydi. İlham yaxşıdır, ətrafı pisdir. Gülməli söz deyir. Əgər İlham Əliyev ətrafını bir dəfə yaxşı qayırsaydı, bugünkü gün bizlər ermənidən, həmin o axsaqqal kişi erməni uğraşdan dəstək istəməzdi. Deməli İlham Əliyev qayırmıyor. Hələ də bizi qayırırlar. Hələ də bizi süründürürlər, hələ də bizə zülüm verirlər. Nujeli İlham Əliyev. Bizlər başını vətəndən götürüb gedənlər, eləcə də vətəndə düz ola qorxusundan sözünü deyə bilməyənlər. Nujeli bu azad dünyada Allah Taalanın bizə bəxş elədiyi dünyada rahat yaşaya bilməliyik. Qorxu hürkü üçün yaşamalıyıq. Bəs o dünya var, ev var, İlham Əliyev, o dünya var. Siz qorxmursunuz ki, sizin bu ətrafınızda bu mundarçılığı görüb göz yumursunuz. Yox, görüb göz yumursunuz. O dünyada bundan haqqısab çəkəcəyiz ki, əlini və əlini o kişiyə görə, o qadına görə, belə milyonlarla vətəndaşına görə vətəni qoyub gedənlər, torpağını atıb, ata-anasının qəbrini atıb, ballarını atıb, başını götürüb qaçanlar qorxusunlar və bunların sprosu olmayacaq səndən İlham Əliyev. Nə qədər belə gedəcək? Biz nə qədər kölə şəklində yaşayacaq? Nə qədər? Axı, biz inanırdıq, inanırdıq ki, gül kimi Azərbaycanımız var. 90-cı ildən bu ruslardan ayrıldıq, çiçəklənən Azərbaycanımız var. Biz nə bilək ki, 27-28 ildən sonra yenə rus girəcək içimizə, yenə də biz kölə şəklində yaşayacaq, yenə haqsızlıq, yenə bespridelli, yenə polisin hegemonluğu, yenə deputatın cavan qızın dalını əlləməyi, hansından deyim, yenə mollanın əskər anasına hücum edib, təcavüz edib zorlaması və onu sonra öldürməsi, hansından danışaq? Düz danışmır Maksud Mahmudov, yalan danışır Maksud Mahmudov. Necə Mirfaşə deyir deyə Maksud Mahmudova inanmayın, dəlidir.
Kefli İskender'i yakın oxumsam da İlham Əliyev. Bəli, mən dəliyəm, amma o Kefli İskender'dən, sözün düzünü deyəndən. Sağ olun mənim izləyicilərim, gözəl mənim pozitiv izləyicilərim. Bəzi yenə deyirəm, bu oğraş bir qeyrət, troll komet yazanlar var. Mənə sözünüz varsa, həftədə iki dəfə, üç dəfə canlıya çıxıram. Hüseyin TV-də, Kompromat, Mühacir TV-də, Azərbaycan TV-də, Pastevi'də nömrəm var. Çıxın, açıq aydın söhbət edin. Onda deyirəm ki, siz kişisiz. Deyirəm, balıq başdan iyilənir. Başınızda deyirəm, kişiliyi qoydu ki, qalsın. Siz də bir kişi olasınız. Sağ olun, gecəniz xeyirə qalsın.